Dünən Qaradağ rayonunun Rökbatan qəsəbəsində iki məktəbli qızın intiharı ilə bağlı cinayət işi başlanıb. Baş prokurorluğun mətbuat xidmətindən Qaynar İnfo'nun sorğusuna cavab olaraq bildirilib ki, faktla bağlı cinayət məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanılıb. Baş prokurorluğun rəhbərliyi tərəfindən cinayət işi üzrə istintaqın aparılması Baş prokurorluğun istintaq idarəsinə həvalə edilib. Hazırda iş üzrə intensiv istintaq hərəkətləri həyata keçirilir. Qeyd edək ki, iki məktəbli qız 2005-ci il təvəllüdlü Quliyeva Mətanət Elşan qızı və 2004-cü il təvəllüdlü Səmədova Əfruz Rafiq qızı birgə 9 mərtəbəli binanın damından özlərini ataraq intihar ediblər. Qızların Abşeronda eyni sinifdə oxuduqları və rəfiqə olduqları bildirilir.